Ukrayna Silahlı Qüvvələri Luqansk vilayətinin Kriminaya şəhərinin mərkəzinə hava hücumları həyata keçirib. İlkin məlumata görə hadisə nəticəsində yaralananlar var, binalara ziyan dəyib. Bu barədə şəhərin başçısı Vyacheslav Tritkov Telegram kanalında bildirib. Kriminaya yenidən Ukrayna Silahlı Qüvvələri tərəfindən atəşə tutulub, şəhərin mərkəzinə hücum edilib. İlkin məlumata görə 6 nəfər xəsarət alıb, hazırda həkimlər onların həyatı üçün mübarizə aparır. Hökumət binaları, mağazalar və yaşayış binalarına zərər dəyib. Nəticədə yaşa obyektlərində yanğın baş verib, deyə o yazıb.